Salam dəyərli kanal izləyicilərimiz, hər vaxtınız xeyir olsun. 120 deyilən ərazidə iki otaqlı həyət evini satışa çıxarılır. Kürsüldür gördüyünüz həyət yanı hissəsidir. Kiçik bir həyət yanı hissəsi var. Budur. Belə bir. Girişdən solda belə mətbəx yeri düzəldilib. Gördüyünüz yer keramik qranitdə altı istifoldur. Bura evin qonaq otağıdır, normaldır qonaq otağı. Qiymətinə görə dəyər 43 min manata satışa çıxarılıb ilkin olaraq. Sənədi bələdiyyənin qiymətləndirməsidir. Yeni təmirdən çıxıb, təmirdən sonra yaşayış olmayıb. Qazı su işığı daimidir, kürsülüdür. Dediyim kimi sanitar qovşaqla sizi tanış edeyim. Bura gördüyünüz sanitar qovşaqdır. Belə bir sanitar qovşaq. Bura yataq otağıdır. 43 min manata. Dəyərli kanal izləyicilərim, bu evi əldə etmək istəyən müştərilər bizimlə əlaqə saxlaya bilər. Həmçinin kanalımıza abunə olmağı unutmayın ki, belə bir evlərimiz çıxdıqca sizin məlumatınız olsun. Sağ olun.